Quba şəhərinin Heydər Əliyev prospektində ağır yol nəqliyyat hadisəsi baş verib. Mercedes markalı minik avtomobili ilə Opel markalı nəqliyyat vasitəsinin toqquşması nəticəsində bir nəfər ölüb, bir nəfər ağır xəsarət alıb. Hadisə zamanı Mercedesin sürücüsü Bakı şəhər sakini 1996-cı il təvəllüdlü Kənan Cabbarov ağır xəsarətlər alaraq Quba rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Opelin sürücüsü Quba rayon sakini 1982-ci il təvəllüdlü Elşad Qayıbov isə aldığı xəsarətlərdən dünyasını dəyişib. İlkin məlumata görə qəzaya Mercedes markalı avtomobilin əks istiqamətdə hərəkət etməsi olub. Hazırda faktla bağlı araşdırmalar davam etdirilir. Cəfər Talıb, Vüsal Süleyman, APA TV, Quba.